Əziz və dəyərli qardaşlarım, ilk öncə Allahdan istəyirəm ki, Allah Tala sizə bərəkət versin və Allah Tala sizi daima xeyirlərə müvəffəq eləsin və Allahdan istəyirəm ki, Allah Tala bizi daima Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə əməl etməyə və dəvət etməyə müvəffəq eləsin. Amin. Və sonra isə əlbəttə, yəni bu məclislər bizim üçün nemətdir. Allah Subhanahu Taala'nın nemətlərindən bir nemətdir. Şək yoxdur ki, Allah Taala'nın üzərimizdə olan nemətləri çoxdur. Və müsəlman kimsə hər an Allahın nemətlərini dərk eləməlidir, düşünməlidir. Və bu nemətləri unutmaq olmaz. Və Allah Taala Quran-ı Kərimdə buyurur ki, وَمَا بِكُمْ مِنْ نِعْمَةٍ فَمِنَ اللّٰهِ Sizə verilən hər bir nemət Allah dərgahındandır. Və həmçinin Allah Taala başqa ayədə buyurur ki, وَأَسْبَغَ عَلَيْكُمْ نِعْمَهُ ظَاهِرَةً وَبَاطِنَ Allah Taala özünün gizlində və aşkarda olan nemətlərini sizin üzərinizə bol-bol yağdırır. Sizin üzərinizə bol-bol yağdırır. Yəni, baxın, elə nemətlər var, insan bu nemətləri görür. Hiss edir, xatırlayır. Amma elə nemətlər var ki, o sənə gəlir, amma sənin ondan xəbərin yoxdur. Deməli, hər halımızda, hər anımızda bu nemətlərə şükür eləməliyik. Və bu nemətlər bizdən şükrü tələb eləyir. Və sələflərdən birisi buyurur ki, Kullu ni'mətin lə tuqarribukə minəllah fəhiyyə bəliyyə. Səni Allaha yaxınlaşdırmayan hər bir nemət bəladır. Səni Allaha yaxınlaşdırmayan hər bir nemət bəladır. Əgər üzərində olan hər hansısa bir nemət səni Allaha yaxınlaşdırmırsa, sənin Allahla olan ünsiyyətini artırmırsa və sənin gündən günə itaatini artırmağına səbəb deyilsə, Allah qorusun, bu artıq, yəni insan üçün bəla ola bilər. Ona görə insan Allahın ona bəxş elədiyi, əta elədiyi nemətləri Allaha itaətdə sərf eləməlidir. Allaha itaətə yönətməlidir və bu nemətlər səbəbi ilə Allaha yaxınlaşması qulun daha da artmalıdır. Və həmçinin, yəni bu nemətlər hamısı, əlbəttə ki, dünya nemətləri hamısı ötəri nemətlərdir, lakin hamısı həqiqətən də bizim üçün böyük nemətlərdir. Və sələflərdən Bəkir ibn Əbdilləh Əl-Muzəni Rahimullah buyurur ki, Əhl-i Sünnənin böyük imamlarından olub, deyir ki, Yəbnə Ədəm, Ləv əradən tə'ləmə mə ənəm, qadra mə ənəmə Allahu əleyk, fəğambid aynik. Deyir ki, ey Adəm övladı, əgər Allah Tealanın sənin üzərində olan nimətlərinin nə qədər dəyərli olduğunu bilmək istəyirsənsə, onda gözlərini yum. Onda gözlərini yum, görəcəksən ki, Allah Tealanın sənə verdiyi nimətlər nə qədər dəyərlidir. Və ona görə insan bu nemətlərin şükrünü eləməlidir. Bu nemətlər səndən şükrü tələb eləyir. Və İbn-i Qeym Rahimallah buyurur ki, nemətə olan şükür onu qorumaqdır. Nemətə olan şükür onu qorumaqdır. Hər bir neməti qoruyursansa, deməli artıq nemətin şükrünü edirsən. Hansı nemət olursa olsun, istər sağlamlıq, istər ev, istər minik, istər ailə, istər digər nemətlər olsun. İnsan nə qədər neməti qoruyur və bir o qədər də nemətə şükür eləyir. Bir o qədər də nemətə şükür eləyir. Və əlbəttə, yəni, umumən Allah Tealanın bu rəhmət olaraq bizə göndərdiyi şəriət özü də bizim üçün nemətdir. Bu şəriəti anlamaq, bu şəriəti bilmək, Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsindən nə isə öyrənməyimiz, nə isə bilməyimiz və elm məclislərinin olması bu özü də bizim üçün nemətdir. Bu özü də bizim üçün Allah Taala tərəfindən olan nemətdir. Və bu sələflərin yoludur və bundan sonra da və qiyamətə qədər də Allahın istədiyi vaxta qədər də bu belə davam eləyəcək. Və Allahın dinini yayan və Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsini yayan ümmətdə kimsələr olacaq. Və Allahdan istəyərək ki, Allah Taala bizləri onlardan eləsin. Və əlbəttə Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinin hər birimizin üzərində haqqı var. Hər birimizin üzərində Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinin haqqı var.
Və bizə vacibdir ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsinə tabi olmaq və bu sünnəyə dəvət eləmək, əməl etmək və insanlara ən gözəl şəkildə bu sünnəni çatdırmaq bizə vacibdir. Və Allah təala Quran-ı Kərimdə buyurur ki, Ya eyyuhellezina amanu ati'ullaha və ati'ur-rasula və la tubtilu a'malakum. Ey iman gətirənlər, Allah'a və Rasuluna itaat edin və əməllərinizi puç etməyin. Deməli, insanın Allah və Rasuluna itaatdən boyun qaçırması, üz döndərməsi onun əməllərinin puç olmasına gətirib çıxara bilər. Ona görə, yəni, biz artıq məsuliyyətli bir işin altındayıq. Və bu məsuliyyət nədir? Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsini həyatda canlı olaraq biz bunu yaşayırıq. Və insanlar səni gördüyü zaman Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsini xatırlayır. Və buna görə insan hər halında evdə olduğu və kənarda olduğu zaman, cəmiyyət içərisində olduğu zaman, yəni bunu düşünməlidir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsi və buna əxlaqla, gözəl şəkildə insanları dəvət etməlidir. Və həmçinin yenə Allah təala Quran-ı Kərimdə buyurur ki, وَأَطِيعُ اللَّهَ وَالرَّسُولَ لَعَلَّكُمْ تُرْحَمُونَ Allaha və Rasuluna itaat edin ki, sizə mərhəmət olunsun, sizə rəhm olunsun. Yəni, deməli, həmçinin də ki, insana Allah təalanın mərhəmət etməsinin, onun günahlarını bağışlamasının səbəblərindən nədir? İnsan Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə tabi olması. Və əlbəttə sünnəyə tabi olmağın vacib olması barəsində və mühümlüyü barəsində Quran-ı Kərimdə çoxlu ayələr var. Və həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsində və Allah elçi sallallahu aleyhi və səlləm səhih hədisdə buyurur ki, Kullu ümməti yedxulunəl cənnətə illə mən əbə. Yəni, ümmətimin hamısı cənnətə daxil olacaq yalnız boyun qaçıranlardan başqa. Və deyirlər ki, Allahın elçisi, kim boyun qaçıra bilər ki? Kim istəməyə bilər ki, cənnətə daxil olmağı? Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Mən əta'ani dəxaləl cənnə və mən əsani fəqad əbə. Yəni, kim mənə itaat elədisə, artıq cənnətə daxil olacaq. Və kim itaatdən boyun qaçırdısa, deməli, artıq nədir? Kim ası oldusa, artıq deməli, boyun qaçırdı. İstəmir. Aydındır. Deməli, bizi cənnətə aparan, Allah-Talanın razılığını qazanmağa aparan ən böyük səbəblərdən nədir? Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə tabi olmaq. Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə əməl etmək. Bəzən görsən ki, insanlarda belə bir söz var. Soruşurlar ki, səndən bunun hökmü nədir? Yəni, öyrənmək istəyir vacib, yoxsa sünnə. Yəni, sünnə eşitdiyi zaman sanki insanın qəlbində yəni bir növ bu əmələ qarşı yüngüllük yaranır. Ki, hə, yəni eləməsəm də olar. Sünnə nə üçündür? Sünnə nədən ötəri gəlib? Sünnə əməl olunmasından ötəri gəlib. Sünnə, Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsi Quranı açıqlayır, Quranı bəyan eləyir. Quranda olan umumi ayələri təfsilat verir, açıqlayır və sünnə əməl olunmaq üçün gəlib, tərk olunmaq üçün yox. Bəzən soruşurlar görsən, yəni Fatihədən sonra surənin oxunması sünnədir, insanlar tərk eləyir. Yəni görsən ki, insan buna səhlənkar yanaşır və yaxud da ki, buna yüngül yanaşır. Amma sünnənin gəlməsində əsas məqsəd nədir? İnsanların buna əməl etməsinə görə. İnsanların buna əməl etməsi və sünnəyə dəvət etməsindən ötəridir. Və əlbəttə, yəni sünnəyə əməl etməyin və dəvət etməyin fəzilətləri var. Yəni bu fəzilətlərdən ən üstünü, yəni sünnəyə əməl etmək Allahın sevgisini qazandırır. Allahın məhəbbətini qazandırır. Yəni istəmirsənmi ki, Allah Taala səni sevsin? İstəmirsənmi ki, Allah Taala sənə sevgisi olsun, sənə məhəbbəti olsun? İstəmirsənmi? Və Allah Taala Quran-ı Kərimdə buyurur ki: "Qul in kuntum tuhibbuna Allaha fattabi'uni. Yuhibbukumullahu və yaghfir lakum zunubakum və Allahu ghafurur rahim." Deyir ki, əgər Allahı sevirsinizsə, mənə tabi olun. Yəni Muhammed sallallahu aleyhi və səlləmə tabi olun. Və tabi olduğunuz zaman nə olacaq? Allah da sizi sevəcək və sizin günahlarınızı bağışlayacaq. Həqiqətən də Allah Taala bağışlayandır və mərhəmətlidir. Bəli, Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə əməl etmək, bu sünnəni dəvət etmək və daima
insanlar arasında sünnəyə çağırmaq Allah Taala'nın sevgisini qazanmağın səbəblərindəndir. Və həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem ilahi hədis bizə rəvayət eləyir. Və həmçinin həmin ilahi hədisdə Allah Taala buyurur ki: "Və la yazalu abdi yataqarrabu ilayya bin nawafil hatta uhibba." Qulum nafilə ibadətlərlə mənə yaxınlaşmağa davam edər, hətta onu sevərəm. Baxın, sünnəyə əməl etməyin fəziləti. Yəni nə qədər sünnəyə əməl eləyirsən, Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsinə əməl eləyirsən, çalışırsan, həris olursan ki, sünnəni yaşayasan, nə olur? Allah Taala səni sevir. Allah Taala səni sevir. Bununla bitmir. Bununla iş tamamdır. Allah Taala nə deyir? Və izə əhbəb və izə əhbəbtuhu fəkuntu səm'ahu ləzi yəsmə'u bihi və bəsaruhu ləzi yubsiru bihi və yədəhu ləti yubtışu bihə və ricləhu ləti yemşi bihə. Və əgər onu sevdimsə, görən gözü, eşidən qulağı, tutan əli, yeriyən ayağı olaram. Yəni, qulun etdiyi əməllərin hamısı, yəni baxan gözü, eşidən qulağı, tutan əli, yeriyən ayağı yalnız Allah'ın sevib və razı qaldığı şeylərdə olar. Yalnız qul Allah'ın razı qaldığı şeylərə baxar. Yalnız qul Allah'ın razı qaldığı sevdiyi şeylərə eşidər, əlini uzadar və onlar tərəfə addım atar. Və bu da ki, yəni Allah Taala'nın sevgisini qazanmağın səbəblərindəndir. Yəni insanın sünnəyə əməl etməsi. Və bununla da bitmir. İlahi hədis tamamlanmır. Və deyir ki: "Və izə istəəzəni lə'izənnə. Və izə səələni lə'utiyənnə." Əgər bir şeydən qorxub mənə sığınarsa, mən onu qoruyaram. Baxın, bir şeydən sığınıb mənə qorxub mənə sığınarsa, mən onu qoruyaram. Və əgər məndən bir şey istəyərsə, ona istədiyini verərəm. Mütləq verərəm, deyir Allah Taala. Mütləq verərəm. Hə, baxın bu əməllər. Yəni Allah Taala'nın sevgisini qazanmaq, Allah Taala'nın qulun görən gözü, eşidən qulağı, tutan əli, yeriyən ayağı olması, qorxduğu zaman Allah'a sığındıqda onu qoruması və həmçinin Allah Taala'nın qul bir şeyi istədiyi zaman ona istədiyini anında verməsi hamısı nəyə bağlıdır? İnsanın Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsinə əməl etməsinə. İnsan sünnəyə əməl etməklə sünnəyə əməl edir və bunu yaşatmaqla insanın Allah qatında olan sevgisi artır. Yəni Allahın ona olan sevgisi artır. Allah dərgahında sevilən qullardan olur. Yəni bu bununla tamamlanmır. Və Peyğəmbər sallallahu aleyhi ve sellem başqa hədisdə buyurur ki, Allah Taala bir qulu sevdiyi zaman Cəbraili çağırar. Və Cəbrailə deyər ki: "Ey Cəbrail, mən filan qulu sevirəm, sən də onu sev. Sən də onu sev." Baxın, yəni hamısı nəyə qayıdır? Sünnəyə əməl etməyə. Və Cəbrail səmada olan mələkləri çağırar və deyər ki: "Allah Taala filan qulu sevir, siz də onu sevin. Siz də onu sevin." Və səma əhli də, mələklər də həmin qulu sevərlər. Və həmçinin yer əhlinin qəlbinə də həmin qula qarşı sevgi qoyurlar. Yəni insanlar da onu sevərlər. İnsanlar da onu sevərlər. Və baxın, yəni nə qədər fəzilətləri var ki, insanın sünnəyə əməl etməsinə, sünnəni yaşatmasına, daima hər anında Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsini uca tutmasına, sünnəyə olan sevgisi, hərisliyi, rəğbəti, yəni baxın insana nələri qazandırır. Və həmçinin yəni sünnənin və sünnəyə əməl etməyin fəzilətlərindən, yəni sünnəyə əməl etmək insanın əməllərində olan naqislikləri tamamlayır. İnsanın fərz ibadətlərində olan naqislikləri sünnələr tamamlayır. Və Peyğəmbər sallallahu aleyhi ve sellem Əbu Davudda keçən səhih hədisdə buyurur ki: "Əvvəlu mə yüsəlun nəsu bihi yəvməl qiyamə min əməlihim əssalə." İnsanların qiyamət günü əməllərindən ilk soruşulacaq əməl namazdır. Allah Taala onlardan namazı soruşacaq. Əgər namazları tam olarsa, doğru olarsa nicat tapar. Əgər Allah Taala deyər ki, qulunun namazlarına baxın və namazlarına baxarlar. Əgər namazlarında naqisliyi olarsa, fərz namazlarından gedir söhbət. Əgər namazlarında naqisliyi olarsa, vaxtında qılmayıb, xuşusu olmayıb
və yaxud da ki, vacibləri tərk eləyib, və yaxud da ki, səhlənkarlıq olub. Yəni, onda Allah-Tala deyər ki, əgər naqisli olarsa, Allah-Tala buyurar ki, qulumun nafilə ibadətlərinə baxın, nafilə namazlarına baxın. Və həmin nafilə namazlarla fərz ibadətlərində olan boşluqlar, naqisliklər onlarla tamamlanar. Yəni, baxın, bizim fərz ibadətlərimizdə nə qədər naqisliklər var, nə qədər boşluqlar var, nə xuşuyla namaz var, nə vaxtında qılmaq var, nə cəmaatlıqda olmaq var. Yəni, baxın, bizim namazlarımızın, umumən deyirəm, fərz namazlarımızın nə qədər nafilə namazlarla tamamlanmağa ehtiyacı var. Nə qədər o boşluqları doldurası nafilə ibadətlərə ehtiyacı var. Və ona görə də vaxtını itirmə. Allah-Talanın bu verdiyi möhlət diyarını sərfəli, Allahın razı qaldığı kimi keçirməyə həris ol. Və Peyğəmbər s.ə.v-in sünnələrinə əməl etməyə həris ol. Sünnə namazlarını qılmağa həris ol. Və o namazlar onlarda olan xeyri və bərəkəti sən qiyamət günü görəcəksən. Qıldığın sünnə namazlarında, nafilə ibadətlərində olan xeyri və bərəkəti sən qiyamət günü görəcəksən. Və həmçinin sünnəyə əməl etməyin fəzilətindən insan Peyğəmbər s.ə.v-in sünnəsinə əməl etməklə, dəvət etməklə insan Peyğəmbər s.ə.v-in hədisində gəldiyi kimi Allah qatında 50 kişinin savabını qazanır. 50 kişinin savabını qazanır. Və Peyğəmbər s.ə.v yenə Əbu Davudda və Tirmizidə keçən səhih hədisdə buyurur ki, İnnə min varaikum əyyəməs sabır. Sizidir ki, qarşıdan səbir günləri gözləyir. Qarşıdan səbir günləri gözləyir. Yəni, qarşıdan fitnələr baş verəcək, şəhvətlər olacaq və insanı Allahdan və Allaha ibadətdən alıqoyan fitnələr olacaq. Və həmin günlərdədir ki, sizin səbrə ehtiyacınız var. وَالصَّبْرُ فِيهِنَّ مِسْلُ قَبْدِ الْجَمُرِ Həmin günlərdə səbr etmək, əldə közü saxlamaq kimidir, deyir. Həmin günlərdə səbr etmək, əldə közü saxlamaq kimidir. Və Peyğəmbər s.ə.v. buyurur ki, وَلِلْعَامِلِ فِيهِنَّ اَجْرُ خَمْسِينَ رَجُلًا Və buyurur ki, həmin günlərdə sünnəyə əməl edən kimsənin savabı 50 kişinin savabıdır. Baxın, çətin günlərdə fitnəli, şübhələrin çoxaldığı, şəhvətlərin çoxaldığı, insanı Allahdan, Allaha itaətdən alıqoyan, uzaqlaşdıran fitnələrin çoxaldığı bir günlərdə səbrə ehtiyacı var. Və səbirli olursan və bu günlərdə Peyğəmbər s.ə.v-in sünnəsinə əməl etməklə 50 kişinin savabını qazanırsan. Və sahabələr deyirlər ki, ey Allahın elçisi, 50 kişi bizdən, yoxsa onlardan? Deyir, xeyr, sizdən. Sizdən 50 kişinin. Yəni, sahabələrdən 50 kişinin savabını qazanır. İnsan, baxın, yəni, sünnəyə əməl etməyin nə qədər fəziləti var. Peyğəmbər s.ə.v-in sahabələrindən 50 kişinin savabını qazanır. İnsan belə çətin günlərdə sünnəyə əməl etməklə, yəni dinin, belə deyək ki, qərib bir vaxtı, sünnənin qərib bir vaxtı, insanların sünnədən uzaq düşdüyü bir vaxtda, bidətin yayıldığı bir vaxtda insanın sünnəyə əməl etməsi ilə 50 kişinin savabını qazanır. Və bu fəzilətdir. Bu, Allah tərəfindən olan, ümməti olan bir rəhmətdir ki, insan sünnəyə, Peyğəmbər s.ə.v-in sünnəsinə əməl etməklə böyük savablar əldə eləyir. Və həqiqi uduzan kimsə bu böyük savablardan məhrum olan kimsədir. Artıq Allah-Tala bizə bu böyük savabları, bu mükafatları, bu əcirləri bizə bəyan eləyib. Və bizə də düşən nədir? Buna əməl etmək. Bunlara əməl etmək. Və həmçinin, yəni Peyğəmbər s.ə.v-in sünnəsinə əməl etməyin, dəvət etməyin, yəni bu sünnəyə rəğbətli olmağın və həris olmağın savablarından alimlər qururlar ki, Peyğəmbər s.ə.v-in sünnəsinə dəvət edən hər bir kimsəyə, yəni bir sünnəni insanlara öyrədirsən, nə qədər ki insanlar o sünnəyə əməl eləyir, sənə də ondan savab var. Yəni baxın, insanlar nə qədər bu məsələdə geridə qalıblar.
Yani insanlar sünneni üretmeye heris değiller. Yani ona göre insan, Müslüman kimse Ehl-i Sünne ve Cemaat'ın sifatlarındandır ki, yani sünneye davet etmek, insanlara sünneni sevdirmek. Ve Peygamber sallallahu aleyhi ve sellem sahih hadiste buyurur ki: "Men senne fil İslam sünneten haseneten felehu ecruha ve ecru men amile biha min gayri en yanqusa min ucurihim." Der ki, kim İslam'da bir sünneye davet ederse, İslam'da olan bir sünneye, bir emele insanları Peygamber sallallahu aleyhi ve sellem sünnesine davet edir, öğretir onlara sünneni, onlar ona der ki, ona davet eden kimselerin sevabından var. Yani ne kadar ki sen davet edirsen, insanlara öğretirsen sünneni, ne kadar ki insanlar emel edir, sana da ondan sevap var. Sana da onların əcrindən çatır. Ne kadar ki onlar dəstəmazı öğrenirler, doğru dəstəmaz almağı. Peygamber sallallahu aleyhi ve sellem necə dəstəmaz alardı? O cür dəstəmaz almağı. İnsanlara öğretirsen, görürsen ki insan dəstəmazda xəta eləyir, namazda xəta eləyir, sənə vacibdir ki öğretəsən. Ve İmam Əhməd Rahimullah buyurur ki, eğer bir kimsenin yanında namaz qılan kimsə namazında xəta eləyərsə, ona da ondan günah var. Eğer ona bildirməsə, eğer ona bildirməsə, xətasını öyrətməsə, ona da ondan günah var. Ona göre insanlara Peygamber sallallahu aleyhi ve sellemin sünnəsini çatdırmağa, dəvət etməyə və sünnəyə sevgi yaratmağa, insanlarda hərisliyi olsun, rəğbət olsun, bunu insanlarda yaratmağa həris olmaq lazım. Və nə qədər ki onlar əməl edirlər, onların əməlindən də sənə savab var və sənə əcr var. Sən savab qazanırsan, onlar əməl etdikcə sən də ondan həmçinin savab qazanırsan. Və həmçinin sünnənin və sünnəyə əməl etməyin, dəvət etməyin fəzilətindən alimlər buyururlar ki, insan bidətdən uzaq olur. Nə qədər ki sünnəyə əməl edirsən, Allah Tala insanı qoruyur. Allah Tala insanı qoruyur, sabit eləyir. Və nə qədər ki insan sünnədən üz döndərir və sünnənə, belə deyək ki, sünnəni yaşamağa həris deyil, rəğbətli deyil, bir o qədər də insan, Allah qorusun, zəlalətə meyil eləyir. Ona görə Allah Tala Quran-ı Kərimdə İsrail oğulları barəsində nə deyir? Fələmmə zəğu əzəğallahu qulubəhum. O vaxt ki onlar azmağa meyil elədilər, Allah Tala da onları azdırdı. O vaxt ki insanlar azmağa meyil elədilər, Allah Tala da onları azdırdı. Və insan nə qədər sünnədən yapışarsa, sünnəyə əməl eləməyə həris olarsa, rəğbətli olarsa, bir o qədər də Allah Tala onun üzərində sabit eləyir. Və ona görə böyük alimlərdən İmam Zuhri Rahimallah deyərdi ki, Əl-i'tisamu bis-sünnə necə? Sünnədən yapışmaq qurtuluşdur. Sünnədən yapışmaq qurtuluşdur. İnsanın qurtuluşudur. Həm bu dünyada, həmçinindəki ahirətdə. Həm bu dünyada, həmçinindəki ahirətdə. Baxın, sənin yapışdığın şey nədir? Vəhiydir. وَمَا يَنْتِقُ عَنِ الْهَوَى اِنْ هُوَ اِلَّا وَحِيُّ يُحَى Yəni, o öz başından danışmır. Öz havasından danışmır. Bu sadəcə ona təlqin olunan bir vəhiydir. Ona təlqin olunan bir vəhiydir. Yəni, sən hansısa imamın, hansısa alimin, kimisə sözündən yox. Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsinə əməl edirsən. Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsinə hərissən. Onu yaşamağa, ona dəvət etməyə, ona əməl etməyə hərissən. Və bu da ki, məsumdur. Sünnə məsumdur. Sünnə xəta yoxdur. Sünnədə xəta, səhv yoxdur. Aydındır? Amma bəşər sözüdür, insan sözüdür ki, orada xəta ola bilir. Orada xətaya düşə bilir. Amma insan sünnədən yapışdıqca ona görə salamat qalır. İmam Malik Rahimullah deyərdi ki, sünnə Nuhun gəmisi kimidir. Yəni kim mindisə nicat tapdı. Kim gəmiyə minərsə Nuhun gəmisinə minənlər nicat tapdılar, qurtuldular. Fərqi yoxdur orada insan və yaxud da ki heyvanlar, hamısı nədir? Əzabdan qurtuldular. Və sünnə də bu cürdür. İnsan sünnəyə əməl eləyərsə, artıq yəni qurtular, nicat tapar Allahın izni ilə. Və həmçinin, yəni insanın Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsinə əməl eləməsi, yəni insanları təfriqəçilikdən, parçalanmaqdan qoruyur. Və İnsanların bir araya gəlməsi, müsəlmanların bir olması nəyə görədir? Onların sünnəyə əməl etməsinə görə. Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsini yaşamalarına görədir. Ona əməl etmələrinə görədir. Və
ne kadar da insanlar sünnədən uzaq düşərsə, bir o kadar da aralarında parçalanma yaranır. Baxın, alimler misal çəkirlər. İbn Teymiyyə rahimehullah buyurur. Ona göre deyir ki, İbn Teymiyyə rahimehullah deyir ki, ona göre Əhl-i sünnə vəl cəmaə bu ləqəblə adlanıb. Yəni onlar sünnədilər, sünnə üzərindədilər və cəmaatlıqdadılar. Amma deyir ki, digər firqələr nə adlandı? Parçalanmış, bölünmüş, sünnədən uzaq düşən müxalif firqələr adlandırır. Və ona görə Allah Teala Quran-ı Kərimdə nə buyurur? وَلَا تَكُونُ كَالَّذ۪ينَ تَفَرَّقُوا وَاَخْتَلَفُوا مِنْ بَعْدِ مَا جَاءَهُمُ الْبَيِّنَاتِ وَلَهُمْ وَاُولَٰئِكَ لَهُمْ عَذَابٌ عَظِيمٌ. Allah Teala buyurur ki, onlara açıq aydın ayətlər, dəlillər, sübutlar gəldikdən sonra parçalanıb ixtilafa düşən kimsələr kimi olmayın. Parçalanıb ixtilafa düşən kimsələr kimi olmayın və onlar üçün də yəni böyük bir əzab vardır. Onlar üçün də böyük bir əzab vardır. Və Əhl-i sünnə vəl cəmaa ona görə Əhl-i sünnə vəl cəmaadır ki, yəni onlar cəmaatlıqdadılar. Sünnə üzərində bir yerdə toplanıblar və buna görədir. Və baxın, hər birimizin bundan yəni buna görə Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə görə soruşulacağıq. Və hər birimiz buna görə məsuliyyət daşıyırıq. Və hər bir ortaya çıxan bidətdə Əhl-i sünnə vəl cəmaa günahkardır. Hər bir ortaya çıxan bidətdə Əhl-i sünnə vəl cəmaa günahkardır. Və İbn Teymiyyə rahimehullah buyurur ki, İbn Teymiyyə rahimehullahın sözüdür bu söz. Ortaya çıxan hər bir bidətdə Əhl-i sünnə vəl cəmaa günah daşıyır. Yəni onların belə deyək ki, təqsirkardırlar nəyə görə? Sünnəyə əməl etmədiyinə görə. Çünki bidət nə hardan yaranır? İnsanlarda bidət necə ortaya çıxır? Sünnə tərk olunduğu zaman. Yəni insanlar sünnəyə tərk eləyir, sünnəni tərk eləyirlər, əməl etmirlər və başlayır ortaya çıxmağı nələr? Bidətlər. Və ona görə İmam Əş-Şatibi rahimehullah Əl-İ'tisam kitabında buyurur ki, "Lə məfsədətə tə'dilu məfsədətə imətəti sünnə fi dünyə." Deyir ki, dünyada sünnənin ölməsi kimi, sünnədin aradan qalxması kimi daha böyük bir fəsad yoxdur. Daha böyük bir fəsad yoxdur. Çünki Allah qorusun, yəni sünnəyə əməl olunmazsa, insanlar sünnəni tərk edərsə, bundan böyük bir fəsad yoxdur. İnsanlar artıq yəni bidətə və xurafatlara meyl eləyəcəklər. Və ona görə qardaşlar, hər birimiz bundan məsuliyyət daşıyırıq. Və hər birimiz Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə həris olmalıyıq. Həm əməl etməklə, həm dəvət etməklə və həm insanlara bunu sevdirməklə. Yəni baxın, Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsini insanlara sevdirin, uşaqlara sevdirin, onlara öyrədin. Yəni uşaq sol əllə yeyəndə demə ki, sol əllə yemə. Belə demə. Dinən ki, Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, sol əllə yemək olmaz. Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə və onun sünnəsinə olan təzim yaransın insanlarda. İnsanların, yəni uşaqların və digər insanların qəlbində Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə sevgi olsun, ehtiram olsun və təzim olsun. Və əlbəttə ki, insanların xoşbəxtçiliyi, insanların həm dünya və həm axirət xoşbəxtçiliyi bunun üzərindədir ki, insanlar sünnəyə əməl etməklə. Və Allahdan istəyirəm ki, Allah təala bizləri Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsi üzərində sabit eləsin. Və İmam Əhməd rahimehullah deyərdi ki, dua eləyərdi və deyərdi ki, Allahumma əmitni aləl islami və sünnə. Allahım, məni İslam və sünnə üzərində canımı al. Və Allahdan istəyirəm ki, Allah təala bizləri İslam və sünnə üzərində canımızı alsın. Və Allah təala bizləri Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə əməl etməyə, dəvət etməyə və insanlara bunu çatdırmağa və öyrətməyə müvəffəq eləsin. Və Allah təala özü ilə görüşənə qədər bizi sünnə üzərində sabit eləsin, müvəffəq eləsin buna və həmçinin Allahdan istəyirəm ki, Allah təala bizim bildiyimiz, bilmədiyimiz, gizlində, aşkarda olan bütün günahlarımızı bağışlasın. Və Allahdan istəyirəm ki, Allah təala bizim valideynlərimizin, zövcələrimizin, övladlarımızın günahlarından keçsin. Və Allah təala bizləri qiyamət günü cənnətdə Peyğəmbər sallallahu aleyhi və səlləmə qonşu eləsin. Subhanəkə Allahumma və bihamdik. Əşhədu ən la ilahə illə ənt. Əstəğfirukə və ətubu.